Başı bəlalı yardımlı rayonu bir qrup məsul şəxslərin diqqətsizliyi üzündən uçurumun bir kənarlığındadır. Bu rayonun rəhbərliyindən və məsul vəzifədə çalışan səlahiyyətlilərindən bezən yardımlı sakinlərinin kanalımıza şikayətləri gəlməkdə davam edir. Dəfələrlə vətəndaşların şikayətlərini işıqlandırmağımıza, şikayətçilərin problemlərini rayon icra hakimiyyətinin bəzi məsul şəxslərinin diqqətinə çatdırmağımıza, ölkə prezidentinin sərt mesajlarını onlara xatırlatmağımıza baxmayaraq, hələ də bu məsul şəxslər özlərində zərrə qədər də olsa məsuliyyəti hiss eləmirlər. Yardımlıdan gələn əsas şikayətlər məmur özbaşınalığı, xüsusən də rayon məşğulluq mərkəzindən narazılıq təşkil edir. İşsizlikdən və maddi durumundan şikayətçi olan yardımlı sakinləri məcburiyyətdən özləri telefonla video müraciət hazırlayaraq dərdini bizə danışır və səsinin cənab prezidentə çatdırılmasını xahiş edirlər. Gəlin şikayətçilərin dərdini sizinlə birlikdə dinləyək. Mən Yardımlı rayonunun Bürzümbül kəndindən Salayev Cəlil Mirnağı oğlum. Mən Bürzümbül kəndində yaşayıram. 6 nəfər ailə üzvüm var. 2 özüm. Yani bir ailem, bir özüm, oğlum, ailesi ve onun 2 tane uşağı. Pensiya aldığım yani 200 manat pulla yaşayabilmirəm. Xahiş edirəm, mənə imkan verəsiniz, iş yeri verəsiniz, ailəm üçün, gəlinim üçün, uşağım üçün iş yerinə getmişəm, ki, rayonda təşkil tələb eləmişəm, deyiblər ki, gözləyin, səbirli ol, iş yeri olacaq. Amma ki, hələ iş yeri, mən 3 ildir rayona gəl-ged eləməkdən yorulmuşam ki, iş almaqdan ötürü. İş vermirlər mənim uşağım yaşamağa. Elə bu gün səhər gözdə iş yeri yoxdur. Belə bu şəkildə mən yaşaya bilmirəm. Xahiş edirəm mənə iş yeri. Mənim səsimi xahiş edirəm cənab prezidentə çatdırasınız ki, dağ yerlərində belə kasıb oğlanlar, kasıb yaşayanlar vardı. İş təşkil eləyib məndən yaxşı yaşayanlara verirlər ki, mən qalmışam kənarda. Mən heç cür yaşaya bilmirəm. Xahiş edirəm mənim də gəlinimə, oğluma, özümə iş yeri təşkil edirsiniz ki, xadimədən, yol idarəsində yaşıllaşmaya getmişəm ki, iş yerinə oğlumdan ötəri ki, iş versinlər. Deyiblər ki, gözləyin, iş yoxdur, olanda verərik. Neçə dəfələrlə getmişəm icra başçısına, yaşıllaşdırma idarəsinə, məşğulluq idarəsinə. Heç bir yerdə mən iş tapa bilməmişəm ki, yaşamaqdan ötürüm. Xahiş eləyirəm, mənim bu sözlərimi çatdırıb, ailəmin dolanması üçün mənim üçün də bir şərait yaradır. Mən yardımlarını büzümürkən sakini Salih Emir Mavid Mircəlliloğlu. Mənim sizdən xahişim odur ki, mən dəfələrlə yardımlı rayonun məşğulluq idarəsinə başvurmuşam ki, işlə əlaqədar. Məşğulluq idarəsindən mənə deyirlər ki, yəni iş yoxdur, iş gələcək, iş gəlib də iş, indi mənə iş vermirlər. Yəni bizdən imkanlı şəxslər gedib iş alır, hal-hazırda biz işsiz qalmışıq qırağda. Vəziyyət çox gərgindir, xahiş eləyirəm. Möhtərəm prezidentimizə mənim səslərimi çatdırasınız ki, mən 2 dənə uşaq böyüdürəm. Yəni vəziyyətim pisdir, mən vəziyyət pisdir, dolana bilmirəm. Uşaqlarıma pampres, çörək ala bilmirəm. Yəni belə vəziyyətimiz çox pisdir. İş yeri də vermirlər ki, biz işləyək. İş qabiliyyətim öz yerindədir. Məndən iş qabiliyyətsiz olanlar gedib görürəm ki, məsələm işləyir, bizə iş vermirlər. Mənə iş vermirlər ki, mən gedib işləyəm. Məşğulluq idarəsinə dəfələrlə başvurmuşam. Adamı yola verirlər. Gedib məndən varlılar gedib işləyir, mən görürəm ki, onunla kasıbı mənəm, gedirəm mənə iş vermirlər. Xahiş edirəm, bu haqda bir tədbir görəsiniz. Mən Teybov Vaqif, yardımlı rayon Osunakərən kəndində anadan olmuşam. Osunakərən kəndində hal-hazırda yaşayıram. Heç bir yerdə işləmirəm. İşlə bağlı, sağ olsun prezidentimiz kasıblar üçün iş yerləri yaradıb, mal veriblər, heyvan verirlər, sonra idarələrdə iş açıblar. Mən də ona baxıb, gəlib müraciət elədim məşğulluq idarəsinə. Orada qeydiyyata düşmüşəm 3 ilə yaxındır. Qeydiyyata düşməyimə baxmayaraq, 3 ildə təxminən bir 50 dəfə gəlib şifahi müraciət eləmişəm. Bütün işçilər məni orada tanıyır, gəlib getdiyimə görə çox da narahatdır ki, bu gəlib gedir. Sonra məni bir dəfə də polislə qorxuddular.
Polislər məni aparıb saldılar içəri. Ki, yəni, bura gəlmə, bu idarəyə gəlməsən. Mən də ki, məcburam, nəyəsə əl atam, mən də iş istəyirəm, çörək qazanmaq istəyirəm, prezidentimin verdiyi qanunlara mən də istəyirəm ki, qulaq asam, əməl eləyəm, dolanam. Üç baş aylıyor, yoldaşım da pensiyacıdır, xəstədir. Video kadrlardan da görünür ki, həqiqətən də Yardımlı rayonunda vəziyyət heç də ürək açan deyil. Vəzifə başında olanlar özlərini düşünməkdən başqa bir işlə məşğul deyillər. Belə olmasaydı, vətəndaşların müraciətlərini dinləyib onlara lazımi köməkli göstərərdilər. Bəli, qarşı tərəf düşünə bilər ki, Yardımlı 5-10 nəfərdən ibarət deyil. Biz də razılaşırıq ki, Yardımlı 5-10 nəfərdən ibarət deyil. O halda siz Yardımlını idarə edənlər, Yardımlı sakinlərindən sizdən razı qalan birini bizə göstərin. Bugünə qədər sizdən şikayətçi olanları ictimaiyyətə təqdim etmişik, indi də təqdim edirik. Əmin olun ki, hər gün siz məsul şəxslərdən ölkə prezidentinə səsinin çatdırılmasını xahiş edən, bizə video müraciətlər göndərən Yardımlı sakinlərinin müraciətləri ardıcıllıqla günbəgün artır. Hətta hörmətli icra başçısından deputatlığa namizədlərin hüquqlarının məhdudlaşdırılması, müşahidəçilərinin məntəqələrə buraxılmaması, sakinlərlə görüşlərə qadağa qoyulması kimi şikayətlərin də ardı arası kəsilmir. Həmin görüntülərdən növbəti proqramımızda ardıcıllıqla sizlərə təqdim edəcəyik. Qarşı tərəflər münasibətlərini bildirə bilərlər. Araşdırmalarımız davam edir. Mövzunu diqqətdə saxlayacağıq. Əkbər Sadiyev, Maqsud Cəbiyev, Ümid TV xəbər.